Sumqayıtda yataqxanada baş verən partlayışdan sonra yanğın başlayıb. Hadisə şəhərin 15-ci məhəlləsində yerləşən 2 saylı yataqxanada qeydə alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvəsi və texnikası cəlb olunub. Sakinlər binadan təxliyə edilib, yanğın söndürülüb və ətraf ərazilərə keçməsinin qarşısı alınıb. Hadisəyə ilkin səbəb kimi qaz balonunun partlaması göstərilir. Fakt araşdırılır. Biləsuvarda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bəhrəmtəpə Biləsuvar magistralında Biləsuvar rayonunun Səmədabad kəndi ərazisində qeyd olunub. Hərəkətdə olan VAZ-2107 markalı minik avtomobili idarə etməni itirib və nəqliyyat vasitəsi aşıb. Qəza nəticəsində 1995-ci il təvəllüdlü Kənan İslamov və anası 1974-cü il təvəllüdlü Gülnarə İslamova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Biləsuvar rayon mərkəzi xəstəxanasına çatdırılıb. İlkin tibbi yardımdan sonra onlar reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.